Silah səslərinin susmaq bilmədiyi Ukraynada yeni kritik mərhələ başlayıb. Ağ evin məlumatına görə Rusiyanın strateji hədəfi var. Həmin hədəfsə Avdiyevkanın işğal edilməsidir. Ukraynanın strateji şəhərlərindən sayılan Avdiyevka ölkənin silahlı qüvvələrinin yeni baş komandanı Aleksandr Sırski üçün ilk kritik sınaq hesab edilir. Çünki sözü gedən şəhərin itirilməsi Ukrayna hökuməti və ordusu üçün böyük zərbə olacaq. Hələ müharibənin ilk günlərindən Avdiyevkanın Rusiyanın əsas hədəflərindən biri oldu. Bu da istisna edilmir. Şəhərin Donetskə açılan qapı adlandırılması bu mənada təsadüfi sayılmamalıdır. Burada hələ 2014-cü ildən döyüşlər gedir. 2016-cı ildə Ukrayna Silahlı Qüvvələri Rus döyüşçülərini sıxışdıraraq şəhərdən çıxarmağa müvəffəq olub və nəticədə şəhərin müdafiəsi gücləndirilib. Hazırda isə Rus qoşunları Avdiyevkaya 3 istiqamətdən, şimaldan, cənubdan və şərqdən hücum edir. Onlar bu minvalla Ukrayna Silahlı Qüvvələrinin təminat yollarını kəsməyə çalışırlar. Rus ordusunun əhatəsində qalmış Ukrayna döyüşçüləri hər ötən gün düşmənin bölgəyə yönləndirdiyi yeni qüvvələrlə savaşmaq məcburiyyətində qalıb. Baş komandan Aleksandr Sırski Rus qoşunlarının ölkənin içərilərinə doğru hərəkətinə mane olmaları üçün ordunu təlimatlandırıb. Müqavimətə baxmayaraq şəhəri halqa kimi əhatələməyə çalışan hücumçular Avdiyevkanı hər vəclə ələ keçirməyə çalışırlar. Avdiyevkanı Rusiya üçün önəmli edənsə bir neçə səbəb var. Ruslar üçün Avdiyevkanın strateji əhəmiyyəti var. Çünki bu şəhəri müdafiə etmək çox asandır. Həmçinin bütün əsas yollar məhz Avdiyevkadan keçir. Bu isə o deməkdir ki, Avdiyevkanın işğalı Ruslar üçün Slavyansk və Kramatorska hücumu asanlaşdıracaq. Onsuz da hazırda Ruslar onlara lazım olanın birinci hissəsinə sahibdirlər. Bu, Baxmutdur. Hansı ki, onlar bu ərazidən tramplin kimi istifadə edirlər. İkinci hissə isə Avdiyevkadır. Bu şəhər isə onlara qərbə doğru irəliləməyə imkan verəcək. Avdiyevka şəhərinin Rusiya üçün əhəmiyyətindən bəhs edən analitiklər şəhərin prezident seçkiləri ərəfəsində daha ağır vəziyyətlə üz-üzə qalacağını proqnozlaşdırırlar. Son 4 aydır ki, Avdiyevkanın ətrafında baş verənlər bu şəhəri işğal etməyə hesablanıb. Lakin sirr deyil ki, situasiya olduqca ağırdır. Biz çox yaxşı anlayırıq ki, Rusiyanın bütün bu səylərinin arxasında siyasi maraqlar durur. Siyasi qərar bu şəkildə verilib ki, Avdiyevka ələ keçirilməlidir. Çünki hazırda orada xüsusi bir qələbə əldə etmək mümkün deyil. Qələbə qazanması isə Rusiya Federasiyası üçün yeni landşafın açılması, qəhrəmanlıq salnamələrindən bəhs etmək deməkdir. Hələlik şəhər Ukraynanın nəzarətində olsa da, özəlliklə prezident seçkilərinə gedən yolda Avdiyevkanın işğalı Putin hakimiyyəti üçün çox vacibdir. Rusiya üçün Avdiyevkanın işğalı onların daha çox ərazi fəth etmək iqtidarında olduqlarını sübut etmək üçün bir vasitədir. Ukrayna üçün isə bu şəhəri əldə saxlamaq mühüm strateji əraziləri qoruya bilmək və Ruslara əsaslı itkilər vermək deməkdir. Mən düşünürəm ki, vaxtilə general Zaluzni ilə prezident Zelenski arasında konfliktin başlıca səbəbi də məhz Avdiyevkanın müdafiəsi istiqamətində verilmiş qərarlar oldu ki, bunun da nəticəsində baş komandan Sırski təyin edildi. Avdiyevka ətrafında gedən döyüşlərdə Rus qoşunlarının irəli hərəkət etməsi xeyli çətindir. Buna səbəbsə şəhərdə koks kimyəvi zavod və yeraltı bunkerləri mövcud olmasıdır. Sadalanan məqamlar şəhərin müdafiəsində mühüm amillər hesab edilir. Proqnozlara görə Avdiyevka uğrunda mübarizə hələ bir müddət davam edəcək.